Salam əziz balıqçılar, hər vaxtınız xeyir olsun. Bugün ayın 15-i avqust 2021-ci il. Səhər saat təqribən 6:08. Axşamdan gəlmişik bura. Gördüyünüz kimi spinniklərlə atırıq. Spinniklərdir. Düzdür, 6 dənə görükür, amma 5 dənəsini atıram mən. Birini həmişə ehtiyata götürürəm. Nə yaxşı demək olmaz, nə də pis demək olmaz. Əgər görükürsə, axşamdan bəri tutduğum balıqlar bunlardır. Böylər də var, kiçiklər də var içində. İndi inşallah ətraflı kanalda paylaşacağım və deyəcəm sizin üçün. Salam əziz balıqçılar. Bugün 15 avqust 2021-ci il. Axşamdan gəlmişdik balığa spinniklə. Yem kvadrat nədir onun adı? Çiyələk, sarımsaq, bir də kanapliya üçün istifadə elədik. Bu tutdum. Bunu tutdum da indi az da olsa, çox da olsa, hər nə desə bərəkət. Allah bərəkət versin. Bunlar da. Xırdası heç yoxdur demək olar. Kanala abunə olun. Linki paylaşın. Həftədə 2 dəfə balığa gəlirəm. Çalışıb sizə həm yeni məlumatlar verəcəm, həm də tutduqlarımı sizin üçün çəkib paylaşacağım. Sağ olun, var olun.